Bugünkü dərsimizdə bizlər ədəmin növbəti xüsusiyyəti barəsində danışacağıq. Bu günə qədər bəzi xüsusiyyətləri barəsində, ədəmin xüsusiyyəti barəsində danışdıq, düzdür? Bu günlər isə y üçüncü xüsusiyyəti haqqında sizlər bəhs eləyəcəksiniz. Ədəmin digər bir xüsusiyyəti var. O da bundan ibarətdir ki, ədəm ədəmdən xəbər vermək mümkün deildir. Ədəb üçün, ədəm üçün Hər hansı bir xüsusiyyət, hər hansı bir onun cəhəti haqqında danışmaq mümkün deyil. Bu digər ədəmin xüsusiyyətlərindən, ədəmin xass olan əlamətlərindəndir. Məsələnin izahı nə deməkdir? Məsələnin izahı ondan ibarətdir ki, bir şey ki, yoxdur. Nə xaricidə var, nə də zehində var. Yəni tam mütləq olaraq bir mənalı şəkildə bu şey yoxdur, mövcud deyil. Heç bir bundan əsər əlamət yoxdur. Əgər bir şeydən heç cür heç bir əsər əlamət yoxdursa, bir mənalı şəkildə bir şey ədəmdirsə, yəni nə zehində var, nə zehində var, nə xarizdə, ondan sən necə xəbər verə bilərsən? Ondan necə məlumat vermək olar? Onun hansısa bir xüsusiyyət necə nisbət vermək olar? Hansısa bir sifətini, hansısa bir cəhətini, hansısa bir əlamətini sən necə bəyan edə bilərsən? Axı bu şey yoxdur. Düzdür? Bu qayda bədihi bir qaydadır. Bədihi mövzusunda da bizlər dedik ki, elə məsələlər var ki, insan onu o bəhsini düşünəndə aql öz özlüyündə birbaşa olaraq o mövzunun düz olduğunu və yaxud da səhv olduğunu təsdiq edir. Bu mövzunu da ələmin bu xüsusiyyətinə aql bədihi olaraq, aşkar olaraq heç bir dəlilə, bürhana, hətta bir qalız mürəkkəb istidlallara ehtiyac olmadan təsdiq eləyir ki, bu bu cürdür. Düzdür? Bura kimi Heç bir bizim iradımız yoxdur. Ancaq bəziləri irad gətirmişlər bu bəhsə. Demişlər ki, ədəmdən xəbər vermək, Adəm barəsində danışmaq mümkün deyil. Adəmin hansı bir xüsusiyyətini bəyan etmək mümkün deyil. Qəziyyəsinin özü tənaqoza gətirib çıxardan, özü ziddiyyətə gətirib çıxardan paradoks olan bir qəziyyədir. Nəyə görə? Ona görə ki, Mən deyəndə məsələn burada mən burada deyirəm. Adəmdən xəbər vermək mümkün deyil. Düzdür? Deyir ki, bu iradə gətirənlər bunu bu cür demişlər. Adəmdən ki xəbər vermək Mümkün deyil ki sən dedin, bunun özü Adəmdən xəbər verməkdir. Yəni sən deməklənsə ki, Adəmdən xəbər vermək mümkün deyil, əslində Adəmin bir xüsusiyyətini bizə üçün bəyan etdin. Adəm barəsində bir məlumat və bir xəbəri bizlərə çatdırdın. O da ondan ibarətdir ki, Adəmin belə bir xüsusiyyəti var ki, ondan xəbər vermək mümkün deyil. Bunu ilə nəslində sən elə Adəmdən bizə bir xəbər verdin. Bəli, orada da o yenə də hamsı qayıdır elə bunun üzərinə ki, Adəm barəsində sən hansı bizə bir xəbər verdin. Ond, o yerlərdə tətbiq olunmur bu irad. Ona görə ki, orada xəbər vermək mümkün deyil, bəhs edildi. Məsələn, Adəm illət olmur. Burda artıq tənaqoz bu qəziyənin özündə yoxdur. Ancaq bu qəziyənin özündə birbaşa tənaqoz var. Hətta bu cür onu demək olar ki, Adəm illət olmur, Adəm məlul qərar tapmır. Özü belə Adəm barəsində hansı bir xəbər verməkdir? Hər bir halda, hər bir halda biz bu qəziyədən danışırıq ki, bu qəziyənin özü tənaqoza və ziddiyyətə gətirib çıxardır. Çünki Adəmdən sən bizə xəbər verdin. Bu ziddiyyət bir çox qəziyələrdə, bir çox ə e, bəslər var ki, o bəslərdə bucür tənnaqozu nisbət verirlər. Necə bucür tənnaqozu? Necə bucür tənnaqozu? Yəni sözün özü özünü inkar edir. Bəzi məqamlarda sözün özü özünü inkar edir. Sözün mənası ehtiva etdiyi, ifadə etdiyi məna özünü inkar edir. Bucür tənnaqozlar fəlsəfədə bir çox bəslərdə gəlir. Bunu həll et etsəy, o tənnaqozların Necə tənəqozluların, o tənəqozlular ki, özü özünü ziddidir, onları bizlər həll etmiş olacağıq. İrad aydındır, burada heç bir şey yoxdur. Gözəl. İndi gəlirik biz iradın cavabına. Dostlar, bir məsələni sizin qeyd etdim. Bu iradın cavabı Bidayatul Hikmə kitabında mərhum Məhəmməd Hüseyn Təbətəbahi tərəfindən bircür izah olunub bizlər tam o kitabıda nəzər değilib onun əsasında məsələni izah eləyəcəyik. çünki məsələnin bir çox zəhəti var ki, o zəhətlərini bizlər tamlığı ilə əll alacağıq, bütün bəhsə ümmi gətirəcəyik və ondan sonra bu iradlara biz o gətirdiyimiz bəhsin əsasında cavab verəcəyik. əllamə kitabıda gətirdiyi izahı bəziləri düzgün bilməmişlər. demişlər ki, burada əllamə ee indi biz gətirdiyimiz izahda bəzi bəndlər var. O bəndlər əsasında gərək bu cür deyərdi. Başqa cür deyərdi, yəni. Bəziləri demişlər ki, yox, burada Allama bunu başqa mənada götürüb. Yəni biz daha dəqiq məsələn belə olardı. İndi o bəslərə biz heç birinə girməyəcəyik. Əllamənin orada izahı əsasında məna nəcür olur və yaxud da bəziləri ki, məsələn, ayətullah Misbah Yazdi nəcür izah verib, o başqa bir qeyd ilə gətirib bəhsə, ona əsasında bizlər o ixtilaflı şey mövzulara girməyəcəyik. Son nəticədə hamsı bu məsələnin izahıdır. Və o məsələdə məna nöqteyi-nəzərdən həm eyni məsələni demək istəyir. Ancaq yanaşma və tətbiq qaydaları bir də görürsən ki, fərqlidir. Əllamənin gətirdiyi bəslər bizim biz bidaya bidaya tulikməyə də keçəndə ustadımız orada deyirdi ki, məsələn, burada gətirilən formada yox, başqa cür değilsə daha dəqiq olar. Ona görə əsas məsələ mətləbin aydın olmasıdır. Bizlər ona görə o mətləbi öz üslubumuz əsasında izah eləyəcəyik. Hansı ki, bir çox fəqihlər o cür izah el bilə ayətola misbah yazılıdı, özü o cür izah edir və bəzi bu barədə yazılmış məqalələr var ki, orada da məsələ bu cür izah olunub. Biz indi onun əsasında izah eləyəcəyik. Aydındır? Bu bir bir də ki, Bidayet el-Hikme kitabında ee iki formalı hə həmillərdən nisbətlərdən danışılır. Biz də bu günləri dördündən danışacağıq. Və yəni iki nisbətlər var ki, kitabda yoxdur. Biz onu da əlavə edib bəhsə daha geniş bir formada izah eləyəcəyik. <coughs> Deməli, ə, İslam mantiq alimlərinin xass olan bir bəhslərindən biri də İndi danışacağımız bəsdir. Bizlər əvvəlki məntiq alimlərinin kitablarında belə bəhsləri rast gəlmirik. Qərrəmin özündə belə İslamın bu mövzunu bu cür bəhs elədiyi kimi bəhs olunmayıb. Ona görə bu İslam məntiq alimlərinin e, məntiq elminə, fəlsəfəyə verdikləri töhfələrdəndir. Necə ki bizlər məqulat bəhslərində danışdıq. Dedi ki, bu İslam alimlərinin gətirdiyi bəslərdir ki, bir çox fəlsəfi əqli bəslərin izahında çox faydası vardır. Düzdür? Bu da o bəslərdəndir. Həmil bəhsi. Həmin nisbət vermək ə bundan ibarətdir. Məsələn, biz deyirik ki bu özü A B-dir. Düzdür? Bunun özü həmil və nisbətdir. Biz A-nı B-yə nisbət verdik. Düzdür? Dedi ki, A B-dir. Yəni A və B arasında müəyyən bir uyğunluq və nisbətdən rabitədən danışdıq. Düzdür? Bu bəhsimizin müqəddəmesidir. Yəni əvvəlkə o irad var. Onun müqəddəmesidir. Bunu onun üçün izah edirik. Bu cür nisbətlər mantiq alimləri, bu dediyimiz yəni ə, İslam alimləri ə, belə bir bəhs açmışlar ki, bu nisbətlər özləri bölünür 4 hissəyə. Diqqət edirsiniz? Bu nisbətlər bölünür 4 hissəyə. Bəzi vaxtı Bəzi vaxtı bizlər demək istəyirik məsələn insan insandır. Və yaxtı demək istəyirik insan düşünən canlıdır. Və yox demək istəyirik, insan bəşərdir. Aydındır? Bu cür nisbətlərdən bəhs eləyirik. Bu cür nisbətləri deyirlər. Həmil, yəni nisbət əvvəli bir də zati Yəni əvvəli və zati olan nisbət, əvvəli və zati olan həml. Diqqət elədiniz? Yəni demək istəyirik ki, bax bu insan insandır qəziyyəsində. Bu insanın məfhumu bu insanın məfhumu ilə eynilik təşkil edir. Bax, A B-dir nisbətini verəndə A-nın B-yə nisbəti düzgün olmaq üçün Bu iki mövzu və məhmul deyə idi. Biri mövzudur, biri də həml və nisbət veriləndir. Bu ikisi arasındansı bir cəhətdə rabitə olmalıdır. Düzdür? Əgər bu rabitə olmasa, heç bir əlaqə olmasa, bu nisbət də düzgün olmayacaq. Deyirik məsələn, günəş maşındır. Günəş ayrı bir şey, maşın ayrı bir şey, heç bir rabitəsi yoxdur. Yəni günəş maşındır, nə, nə əlaqəsi var bu iki nisbətlər arasında heç bir mövzu məfhumu arasında heç bir rabitəsi yoxdur. Əgər heç bir rabitəsi yoxdursa, cümlə də düzgün bir cümlə olmur. Qəziyə də sadiq olmur. Yəni e, düzgün cümlə olmur, yanlış qəziyə olur. Düzdür? Ona görə hardasa bunlar birləşməlidir. A B-dir deyəndə demək istədi bu budur. Hansı cəhətdə? Bəzi vaxtı məfhum cəhətdən olur. Yəni zehində bunlar birləşiblər. Bəzi vaxtı isə xaricdə vücud nöqteyi-nəzərdən Müstaqil nöqtəy nəzərdən eynilik təşkil etmiş olurlar. Düzdür? Deyəndə insan insandır. Bu budur. Bu nisbət harda birləşir? Rabitə harda bərqərardır? Zehində insan deyəndə bəşərdir. Yəni bu insan anlayışı var ha. Bu eyniliklə bəşər anlayışı ilə eynilik təşkil edir. Mən bunu demək istəyirəm. Düzdür? Və yoxdur demək istəyəndə ki cüz'i bir şey elə cüz'idir. Ümumi anlayış, ümumi anlayışdır. Demək istəyirəm ki, yəni ümumi anlayış mənası bu mövzu ilə bu mövzu, bu məhmulla nisbət verdiyim ümumi anlayışdır. Yəni bir şeyin özü özün özüdür. Düzdür? Bəzi məqamda insan bu cür qəziyyələrdən, müddəalardan istifadə edir. Bu cür nisbətlərə, yəni sən əgər bu cür qəziyyəni qurmusansansa buna deyəcəklər əvvəli və zati olan nisbət. Düzdür? Nəyə görə əvvəli deyirlər? Yəni bu bədihi bir şeydir. Aşkar bir şeydən danışırıq. İnsan insandır, bu bədihi və əvvəli olan bir qəziyyədir. İnsanın bunu, bu qəziyyənin düz olmağını təsdiqləməyi çox bədihi bir şeydir. Düzdür? İnsan insandır. Hamı deyir, dəlilin nədir? Heç kəs bunun dəlilini səndən soruşmayacaq. Bu qəziyyənin düz və yaxud da yanlış olması Çox aşkar bir formadadır ki, bunu insan təsdiqləyir. Zatı ona görə deyirlər ki, burada nisbətlər zata nisbət verilir. Məhmul, yəni həml olunan bu mövzudu məhmul. Məhmul insan insandır deyəndə, yəni bu nisbəti ki, bizlər veririk, bu nisbət mövzunun məhmul mövzunun zatına yönəlir. Yəni onun həqiqəti, onun mahiyyətini, onun ə, ə, belə deyə deyə əsasını təşkil edən xüsusiyyəti nisbət veririk. Bu da aydındır? Zatı, bu da əvvəli. Bu birinci nisbət. Keçirik ikinci nisbətə. Dostlar, birdən qəziyamız bucür olur. İnsan güləndir. Diqqət eləyiniz, insan güləndir. Yəni Bu qəziyyədə demək istəyirəm ki, deməli burada məfhumlardan danışdıq. İnsanın məfhumu ilə bu insan məfhumu məfhumu eynidir. Yəni məfhum həddində burada bunlar arasında nə var? Rabitə var. Yəni zehində. Düzdür? Mən deyirəm insan güləndir. Yəni demək istəyirəm ki, insan anlayışından başa düşdüyümüz elə gülən anlayışıdır. Belə qədər demək istəyirəm ki, insan burdakı kimi demək istəyirəm, yəni insanın məfhumu elə gülən məfhumu, bu ikisi eyni bir şeydir və vəhdətləri, rabitələri, əlaqələri məfhum əhddindədir, anlayış əhddindədir, zehindədir. Yox. Nə demək istəyirəm? Yəni xaricdə mövcud olan bu canlı var, ha, bu iki ayağı, başı, əli, ayağı olan canlı, bu güləndir. Düzdür? Deməli, bunların bu qovuşmaqları, bu mövzu ilə məfhumun qovuşmaqları arda baş verdi. Xarici başdır. Burdakı insan məfhum insanı deyil, xarizədəki insandır. Bu gülmək <coughs> məsələsi də, bu gülmək ə, xüsusiyyəti də, bu psixoloji vəziyyəti, xarici psixoloji vəziyyətdən biz danışırıq. Ancaq məfhum həddində bu ikisi arasında nə rabitəsi var? Nədir? Məfhum həddində əvvəlidir, məfhum həddində heç bir bunlar arasında rabitə yoxdur. Çünki insan başqa şeydir, gülən başqa şeydir. Yəni sizə bax deyəndə ki, insandan başa düşdüyünüz güləndən də başa düşürsüz? Yəni deməli məfhum nöqteyi-nəzərindən, anlaş nöqteyi-nəzərindən bunlar arasında bir uyğunluq yoxdur. <coughs> məfhum və anlaş mərhələsində vəhdət və həmindən nisbətdən danışmağın burada yeri yoxdur, düzdür? Bunların birləşməyi xarizədədir. Başqa təbirlənd desək Bu gülənin misdaq və nümunələrindən biri də insandır. Düzdür? Bu gülənlər çoxdur. Bu gülən eə kateqoriyalarından biri də insandır. Harda zehində? Yox. Harda xaricdə. Bəziləri bunu bucür izah etmişdi. Biz də müxtəlif o yaxın bir-birinə olan izahları müxtəlif cəhtdən deyilir ki, zehninizdə bir bəhsin ümü nədən getdi? yaransın. Aydın oldu bu? Buna deyəcəklər. Bu da həmlidir. Ancaq bu necə hə həmlidir? Şayə sənə Bəzi heyvanlar mümkündür ki, gülsünlər. İndi o ixtilaflı mövzudur. İndi siz o beyninizi o şeylərlə yormuyun. O çünki bəhsimizin Mövzusu deyil, mümkün bəzi heyvanlar gülsünlər. İndi bəziləri deyir ki, ümumiyyətlə insanlarda, heyvanlarda o psixoloji hal yoxdur gülmək. Yəni xüsusi instinktdir. Məsələn, bizə gülməyi oxşadırıq. İndi bəziləri mümkün deyil. deyiləsinlər ki, gülür. Ki bizim oyunda yoxdur. Əsas odur ki, mövzunu başa çək, düzdür? <coughs> Bu gün nisbəti deyəcəklər. Şahi və sənayi nisbəti. Şahi və sənayi nisbətdə biz demək istəyirik ki, İnsan və gülən məfhumda yox. Xaricdə vücud həddində mistaq cəhətindən bunlar vəhdət və nisbətləri vardır. Nəyə görə buna deyiblər? Bu həmlə, bu nisbətə şahi deyiblər. Şahi deyirlər ki, şaya yayma. Yəni bu geniş yayılmış nisbət formasıdır. Sənayə sənə bu e, sənəətdən gəlirdiz. Yəni sənəətdə peşələrdə, elmlərdə bundan istifadə eləyirlər. Yəni xalq arasında bunu bəzi vaxtı e, mütəarif nisbət deyirlər, sənayi mütəarif deyirlər. Yəni adətən insanlar bundan yox bundan istifadə eləyirlər. Düzdür? Danışıqda, ünsiyyətdə, söhbətdə insanlar insan insandır, cüz-i cüz idir, bu cür insan bəşərdir, bu cür şeylərdən az istifadə edərlər. Bu cür həminlər geniş yayılmır. Geniş yayılan budur sənətdə, peşədə, elmlərdə, bəhslərdə bundan daha çox istifadə elirlər, düzdür? Am onun xaricilə mövcud bir həqiqətlərlə işi vardır. Aydındır? Bu 2 dənə həmlər başa düşüldü. Bu 2 həmlər bax bütün bu 2 həmlər var ha. Bunlar hamısı bir həmil var ki, o həmlin nələridir? Yox. O həmlin bölügüləridir. Vaq, bu bu 1 bilisiz nədir? Hansı ki bu 2 bu 1-in bölcüsüdür. Bu 1 dediyimiz həml əgər qəziyənin bax həmli şahi sənayi və yoxdur ki ə, əvvəli və zati həmli. Əgər qəziyənin bələdiyyəyə, qəziyyəyə aid olursa və yaxud da ümumi nisbətə aid olursa onda bunlardan bu bu dediyimiz nisbətlər orada düzgündür. Aydın oldu? Qəziyyənin, əgər qəziyyənin və nisbətin, <laughs> deyəsən biraz qalız oldu. İndi o ikincini izah edəndə aydın olacaq. Əgər nisbətin və qəziyyənin qeydi olaraq gəlirlərsə Aydındır? Bunu bucür yadda saxlayın qəziyənin. Və qəziyənin nisbətini bildirmək istəyəndə adətən qəziyədən sonra gətirirlər. Deyirlər məsələn, insan güləndir şahi sənayə həmlinə görə. İnsan insandır əvvəli zati həmlinə görə. Düzdür? Çünki biz müddə A-nın ümumilikdə xüsusiyyətindən danışdıq. Müddəanın ümumi xüsusiyyətindən danışanda bu cür e, qeydləri e, bu, bu dediklərimiz müddəanın ümumi e, qeydi olanda, müddəanın ümumi xüsusiyyətini bəyan edəndə bu mənalarda olur. Aydındır? Bu iki izah e, deyirlər ki, Sədrülmütəəllihin gətirdiyi izahdır. Və Sədrülmütəəllihin fəlsəfəsində bu Bir çox tənaquzların həllində istifadə olunur. Məsələn, bəzən belə bir irad gətiriblər. Deyiblər ki, indi biz o bəslərə gedəcəyik. Bir şey bəzi vaxtı cəhər və ərəz olmağında tənaquz edir. Bax bunu bilməsəniz, o bəhsə izah eləyə bilməyəcəksiniz. O bəhsin izahında hansı ki irad gətiriblər ki, sizin bu gətirdiyiniz fikir Zoher bir şeyin həm zəhr, həm də ərəz olmağı olmağına gətirib çıxarır. Molla Sadrə bu bəhsə onun izahını da gətirib öz fəlsəfəsində. Bunu bilməsəz onu həll edə bilməz. O iradın həlli üçün Molla Sadranın gətirdiyi bəslərdən biri də kəşflərdən biri də belə deyə elmi kəşflərdən biri də bu bəslərdir. Aydındır? Və həmsinin bəzi vaxtlar irad bu cür gətirirlər ki, bu zəhrdir və yaxud da keyfi nəfsanidir və cohər və keyfin əfsanə eyni anda həm cohər, həm keyfin əfsanə olmaq nöqteyi-nəzərindən bu ziddiyyət təşkil eləyir. Bax bu ordakı bəslərin izahında istifadə olunur. Bir çox qəziyələr özü özünü tənaqoza aparır. Bu bəs onun izahında istifadə olunur. Bunu mən ona görə deyirəm ki, sizə bu bəhsin əhəmiyyətini biləsiniz. Düzdür? Əgər əhəmiyyətini bilməsənsə, biz burada nədən danışırıq biz? Nə olsun, insan insandır. Ancaq bu sadə, sadə deyili, deyirəm ki, bu bir çox Qərb fəlsəfəsi, bir çox hətta İslam fəlsəfəsində bəziləri bu bəsllərin dəqiq anlaşılmaması üçün bir çox problemlərlə qarşılaşıblar. Diqqət eləyirsiz? Ancaq bir məsələni deyim, bizlər bəzi Molla Sadraya qədər yazılmış əsərlərə baxanda da görürük ki, bu bəsllər Molla Sadradan əvvəl də bir çox İslam alimlərinin əsərlərində qeyd olunub. Düzdür, Molla Sadra bunu daha genişləndirib, istifadə edib, tətbiqini, tətbiq yerlərini çox aldı. Ancaq Molla Sadraya qədər də bu təbirlər əvvəli və zati, əvvəli şahi mutaarif, mütaarif sənayi bu bu təbirlər hamısı Molla Sadraya qədər olub. Amma Molla Sadra sistemləşdirib, genişləndirib, daha dəqiq bundan istifadə edib. Mühəqqiq dəvani hansı ki biz onun vəzifə fikirlərinə də toxunmur. Mühəqqiq dəvarinin fikirlərində biz bu həmlərlərdən danışdığını görürük. Sonra Sadruddin Dəştəki, Sadruddin Dəştəkinin əsərlərində var. Hətta onlardan da qabaq İbn Sina'nın əsərlərində bu cür təbirlərə bildiyimə görə rastlamırlar, ancaq ə, bu bəhslərdə ayırma və bölgü nəcür yanaşılır? O yanaşmanı Zehni və xarici vücudu bir-birindən ayırmaqda İbn Sina istifadə edir. Bu bəslər hamısı zehni və xarici vücudu bir-birindən ayırma bəhsinin üzərində durur. O bəslə ən çox İbn Sina'nın fikirləri ilə əlaqəlidir, düzdür? Deməli, bunun hardası toxumunu, kökünü İbn Sina qoyub, ondan sonra bir çox alimlər öz əsərlərində birbaşa bu təbirlərə toxunublar, bir-birindən bu qəziyyələri ayırıblar. Mulla Sadə də bunu daha bir sistemli şəkildə bunu bəyan edib. Yəni bunu ümumi bir məlumat sin dedim. <coughs> bu bəs öz yerində. Molla Sədradan sonra Molla Sədraya qədər ki, bu iki bəs olunmuşdu Molla Sədrə genişləndirdi. Ondan sonra İslam filosofları və məntiq alimləri iki dənə də nisbəti bura əlavə elədilər. Oldu neçə dənə? Oldu 4 dənə. Yəni bu bir dənə də iki burada yaratdıq. Düzdür? Bunu da böldük iki iki yerə. Nəçə oldu? 4. Deməli bu danışdığımız 2 dənə bu birin bölgüləri idi, düzdür? İndi isə biz keçirik hansına? ikinciyə. İkində, ikincidə artıq bu dedik qəziyənin müddəanın qeydidir. İkində isə bu qeyd olacaq mövzunun qeydim. Yəni bunun qeydi. Yəni bəz vaxtı əvvəli və zati təbiri bu qəziyədən sonra gəlir. Şahi sənay bəz vaxtı qəziyədən sonra gəlir. Bəzi vaxtı isə insandan sonra gətirirlər. Yəni mövzudan sonra gətirirlər. Siz necəsiniz? Nə olsun? Burada nə olur? Çoxpunta burada, burada çox şey olur. Burada mənada çox şeylər dəyişir. Diqqət eləyirsiz? Çünki burada gətirəndə Biz demə istiri əvvəli və zati bu ümummilikdə bu qəziyənin ümummilikdə bu müddəanın cəhətidir. Şahi sənayə bu qəziyənin cəhətidir. Çünki qəziyədən sonra gətdik. Bundan sonra gətirəndə bu nə idi? Mövzu. Mövzudan sonra gətirəndə demək istəyir ki, əvvəli və zati şahi sənayə bu mövzunun sadə bütün qəziyənin və bütün həmlin xüsusiyyəti deyil, ancaq bir dənə bu mövzunun nə idi? Xüsusiyyət və cəhətidir kəlməm demirlər çünki bu da kəlmədir. Onun elə ən yaxşı istifadəsi budur ki, qəziyənin mövzusunun cəhətini bu göstərir. Düzdür? İndi çox belə asan, bunlar hamısı qəliz şeylər. Biz də bunu bazardığımız qədər asanlaşdırmış edirik. Ancaq kitabda olan məsələlərin bir 60%-nə qoyub deyirik. Yəni kitabda bu məsələlərin bir çoxları yoxdur. Demə, burada çox belə bir, bir təbirlə deyib üzərindən keçiblər. Əgər mövzunun qeydi olaraq əvvəli zati gəlsə, bax sadə bir kəlmə ilə deyirəm, bu bunu demək istəyir. Demək istəyir ki, yəni insanın məfhumundan mən danışıram. Yəni mövzunun məfhumunu yadda saxla, yəni zehində olan o məfhumu. Söhbət ondan gedir. Çünki mövzudan danışır. Şahi sənayini mən insandan sonra gətirsəm, qəziyyədən sonra yox, insandan sonra qəziyyə. Yəni qeydi mövzu mövzunun qeydi olaraq bunu gətirsəm, demək istirirəm ki, insanın xarici mistaqından, nümunəsindən, mövcudiyyətindən danışıram. Aydındır? Yəni onun o bu mövzunun xarici vücudundan danışıram. Bu nisbət ona yönəlir. Bu nisbət məfhumə yönəlir. Çünki hə, əvvəli zati, həmli əvvəli zati Bundan sonra gəldi. Həmli şahi sənayi, yəni şahi sənayi həmli mövzudan sonra gəldi. Aydındır? İndi yaxşı keçək biz bunun nəyinə? misallarına. Hansının misallarına? Bu işin misallarına dedik. Bu indi keçirik şeyə. Bax bu mövzunun qeydi olanda onun misallarına. Deməli biz bura kimi indi bu ləfənə həm o 2 birin ki hissəsi var. Biz bunu sildik. İndi ləhfəni sildik. Biz keçdik artıq. İndi bundan danışırıq. Deməli, burada ümumi qəziyyəyə qeyd vururdu. Düzdür? Burada isə mövzuyə qeyd vururuq. Düzdür? Burada isə artıq əvvəli həm əvvəli zati həmli gəlir mövzunun qeydi şair sənayə həmli gəlir mövzunun qeydi. Mövzunun qeydi gələndə əvvəli zati, yəni bu deməkdir ki, bu mövzunun məfhumundan biz danışırıq. Burada ikisinin məfhumunun birləşməsindən danışılır. Burada isə bir dənə mövzunun məfhumundan danışırıq. Deyəndə şair sənayə həmli. Yəni burada nədən danışırıq? O nümunəsindən, misdağından, xarici nümunəsindən danışırıq. Düzdür? Xarici sin mövcudiyyətindən, misdağından elə xır. Düzdür? Söhbət yəni ondan gedir. İndi buna misal vuraq. Biz deyirik Adamdan xəbər vermək vermək olmaz. İkinci Adəmə xəbər vermək deyin. Olar. Diqqət eləyirsiz? Olar. Biz deyirik, Adəmə xəbər vermək olmaz. Burda isə olar. Adəmdən xəbər vermək olar. Bucür deyirik. Adəmdən şahi sənayə həmlinə görə xəbər vermək olar. Yəni Adəmin məfhumundan o məfhum ki, zehnimdə var. Bax, axı bu Adəm xarici də yoxdur. Ancaq Adəm deyəndə siz nəsa anlayırsız? Yəni deməli Adəm zehnində var. Əgər Adəmi anlayırsızsa Bu ifadəni başa düşürsünüzsə, deməli o mövcuddur. Zehninizdə mövcuddur. Ədəmdən qeydi burada mən gətirirəm. Çünki sonunda gətirsəm olacaq bunun bu ikincisi. Ədəmdən bunun birincisi. Ədəmdən ha, yox, yox, ikincisi. Ədəmdən şayə, sənayə həmlinə görə xəbər vermək olmaz, aysa. Ol. Bu artıq bu olacaq hansı? Bax bu Yəni birinci ədəmdən əvvəli zati həmlinə görə xəbər vermək olar. Yəni ədəmin məfhumundan bu bucın bu, bu təəbir bunu demək istəyir. Qardaş, ədəmin məfhumundan xəbər vermək olar. İndi bunu biraz biz filosoflar görə biraz nəsə qəliz danışasan ki, zəmat desin ki, burda nə nə səbelə dəhşət bir şey var. O dəhşət bir şey üçün mən bucür deyirəm. Ədəmdən Əvvəli zati həmlinə görə xəbər vermək olar. Heç kəs başa düşmür. Ancaq sizlər bu dərsi keçirirsiniz, siz başa düşəcəksiz. Ancaq istəsəz insanlar da başa düşsün. Onda deyirsən ki, qardaş, ədəmin bu məfhumu var, ha, bu zehnimizdə olan o anlayış, o mövcud ki, zehni vücudu var. O zehnimizdə mövcud olduğuna görə o məfhumdan xəbər vermək olar. Ancaq desəm ki, ədəmdən şahi sənayi həmlinə görə xəbər vermək olmaz. Yəni ədəmin xarici də bir axı nümunəsi yoxdur, bir misdağı yoxdur, bir mövcudiyyəti yoxdur. Mövcudiyyəti olmadığına görə ondan xəbər vermək olmaz. İndi bu tənaquzdur yoxsa tənaquz deyil? Aydın o bizim bəsimizə gəldi. Tənaquz deyil. Ədəmin biz 3-cü xüsusətindən danışdıq, hansı həmlə görə hansı həmlinə görə? Siz deyirsiniz, şahi sənayə həmlinə görə. Düzdür? Yəni biz demək istəyirik ki, bir mənalı şəkildə ki, bir şey yoxdur, putsdur, mövcudiyyəti yoxdur. Heç bir aləmdə mistağı yoxdur, nə zehində, zehni də bir aləm kimi götürür. Yəni bir mövcudiyyət və xarici həqiqət tapma, vücud aləmində həqiqət tapma nöqteyi-nəzərən ki, bir şeyin əsar əlaməti yoxdur, ondan xəbər vermək olmaz. Bu ədəmin üçüncü xüsusətidir. Düz deyirəm. İndi ki deyirlər bəs tənaqoz axı sən ədəmdən bir xəbər verdin. Deyirəm ki mən ədəmin məfhumundan sizə xəbər verdim. Yəni ki ədəmdən ki sizə bir xəbər verdim. Yəni zehn ədəm bir nöqteyi nəzərdən də zehni mövcuddur. Zehnində var. Bu bəslər də zehni nöqteyi nəzərdən mən onu mövzu qərar verdim və ondan sizə bir məlumat və bir xəbər verdim. Aydın oldu? Yəni burda cəhətlər tamamilə fərqlidir. Ə bax, belədir. Bəziləri bunu bucür demişlər. Bunu məsələn bucür izah edə bilərəm. Bax bu biz bucür izah edədik. Bəhsini mövzuyu qeyd vuraraq gətirdik. Bəzilər isə, hansı ki, məsələn, Allama Bidayatul Hikmənin müəllisi bunu bu ikisi ilə izah eləyib. Burda artıq bunların yeri dəyişəcək. Biz əsas istədiyik ki, kitab əsasında biz izah eləmədik. Bir qeyd mövzu, mövzuya qeyd vuraraq bəhsı izah elədik. Ancaq kitabda müəllif bunu qəziyənin özünü qeyd vuraraq izah eləyib. Orda necə necə olur? Biz artıq onun üzərində durmuruq ki, bu cür yolla gedib izah eləsək necə olur? Bəziləri sonradan bax bu cür yerlərdə məsələn izah eləmək üçün demişlər ki, məsələn biz bununla izah eləyə bilmərik, ona görə gərək bəhsini başqa bir cəhətlə izah eləyir. Bu iki cəhət də sonradan əlavə olmuşdur. Biz bu iki cəhət əsasında izah elədik. Əsas odur ki, bəhs anlaşıldı ya yox. Əsas bəhs ondan gedir. İndi bu ikisi ilə həll elədik, bununla həll elədik. Hansı fərqliliklərə bu gətirib çıxardı? Biz artıq o mövzuların üzərində durmuruq. Məqsədimiz odur ki, bəhs izah olunsun ki, burada heç bir tənaqquz yoxdur. Bir yerdə Ədəm xarici nisbətdə danışırıq ki, bax bu, bu Ədəm xarici əkslətdirmə nöqteyi-nəzərindən ki yoxdur, əsər alanı yoxdur. Ondan heç bir şey xəbər vermək olmaz. Amma desən axı sən mənə dedin, adam haqqında müəyyən bir məlumat verdin. Deyirəm ki, o zehində axı adam bir tərəfdən də mövcuddur. O zehni mövcudiyyətini nəzərə alaraq, hansı ki bir anlayış olaraq sənin zehnində müəyyən bir təsəvvür var bu adam haqqında, ondan sənə xəbər verim. Yəni zehnimdə olan o adamdan ki zehnimdə mövcuddur, Bu bəhslər də bir mərhələsində zehində də axı mən zehində məsələni anlıyıram. O nöqtəyə nəzərdən sənə müəyyən bir informasiya və məlumatı sənə çatdırdım, ötürdüm. Aydındır? Bax, biz bundan sonra bir bəhsə gəlir. O bəhsdən sonrakı bəhsimiz budur. Zehni və xarici mövcudluqla Zehni və xarici mövzuda, hansı ki bu bəs daha çox oturur o bəhsin üzərində, orada mətləb daha geniş anlaşılacaq ki, bu zehni mövcudlardır. Zehni mövzular başqa təbirləndəsək, zehindəki bu mənadan nəsə başa düşdüyü, nəsə bir anlayış zehnimizdə var, bəs ondan gəlir. Zehni vücud, yəni zehninin vücudu demək deyil ki, zehində mistik bir varlıq oturub. Yox, yəni zehni mövcud, yəni zehində var olan, zehnimizdə ədəmin nəyi var? Mənası ifadə etdiyi həqiqət adamınla başa düşür. Bu o zehni vücudla bizim zehnimizdə var. Əgər zehnimizdə olmasaydı biz onu təsəvvür edə bilməzdik. Sizə bir kəlmə deyim, çox qəribə, əcib bir yeni ixtira elədiyim bir kəlmədir. Siz zehninizdə heç bir bir məna yaranmayacaq. Düzdür? Nəyə görə yaranmayacaq? Çünki on, o kəlmədən yalnız bir mənayə siz getmirsiz. Ancaq deyəndə adam yoxluq, o səs ki, səs telləri qulağınıza gəldi, o səsi eşidəndə zehninizdə bir Nəsə yaratdı sizin zehniniz, bir anlayışı yaratdı. O anlayışı ki zehniniz yaratdı, ona deyirlər zehni vücud. Bu biz artıq zehni vücud bəslərini də izah elədik. Deməli bir günə biz 2 dənə dərs başa saldıq. Burakım aydın oldu bu bəslər? Bunu indi tətbiq eləyək başqa şeylərə. Cüz-i cüzidir. Cüz-ü cüzidir. Həm də əvvəli ancaq mövzunun qeydi, düzdür? Bizdən deyirlər, cüz'i ümumidir. Bəzı vaxtı deyirlər, cüz'i ümumidir. Bu qəziyyət düzdür. Bəziləri deyirlər, düzdür. Bəziləri bu cür izah etmişlər. Demişlər, bizimlə ondan gətiririk. Ancaq ümumi indi yenə deyəndə bəhsə biri fərqli izahla verib və ya qeyd mövzunu götürüblər. Bəziləri qeyd qəziyyətə götürüblər. Biz onu seyləmirik. Ümumi mövzunu başa düşmək üçün biz nə deyirik? Cüzü ümumidir, bu da düzdür. Bəziləri deyirlər ki, cüzü cüzüdür, cüzü də ümumidir. Bu görsən tənaquza gətirib çıxardır. Deyir ki, yox, cüzü cüzüdür, düzdür. O nöqtəy nəzərindən də bir şey elə özüdür. Ancaq cüzü ümumidir, bu da düzdür. Ancaq hansı nöqtəy nəzərdən? O nöqtəy nəzərdən bax cüzü ümumidir. Yəni ümümənin misdaq və nümunələrindən biri də cüzüdür. Ümumi, cüzü nədir? bəbu. Buna artıq mən başqa bir şey nisbət verə bilmərəm. Bu konkret və cüz'i bir e, həqiqətdir, düzdür? Bu e, markerdən zehnimizdə, bax bunu görəndə sizin zehninizdə surət yaranır. O surət cüz'idir. Sonra bax bu markeri mən gizlədirəm. O beyninizdə olan informasiyaların qərar tapdığı yerdən o bunu bir də təsəvvür eləyin, markeri təsəvvür edin. Bəs sizin dostlar var da, çoxlu dostlarınız var. O dostlarınızın hər birini təsəvvür elə. O da cüzdür. Bu dəqiqə dostunuz yoxdur, görmürsən. O da cüzdür. Düzdür? Ona görə hissî təsəvvürlərimiz də cüzdür, bir də xəyali təsəvvürlərimiz də cüzdür. Bunu görəndən, bunu görəndə bu hissî təsəvvürdür. Sonra onu zehninizdə yaradıb xəyali təsəvvürdür. Düzdür? Onlar da cüzdür. Düzdür? Ona görə bu cüzü həqiqətən cüzdür, özü özüdür. Ancaq o nöqtəyə nəzərdən ki, cüzünün çoxlu nümunələri var axı. Zehninizdə gör cüzünün nə qədər nümunələri var? sizinin çoxlu nümunələri olma nöqteyi nazərdən cüzi anlayışa özü də nədir? Ümumidir. Yəni çoxlu misallara tətbiq etməyə nisbət vermək olur. Deməli hər iki qəziyyə düzdür. Sadəcə olaraq nisbət cəhətləri fərqlidir. Düzdür? Sonra bunu deyirlər. Deyirlər ki Allah Taala'nın ya vacibül vücudun ikincisi yoxdur. Vəz Allahın şəriki yoxdur. Düzdür? Ancaq deyirlər necə ne? yəni? Ya şərik odur onun üçün ikinci sən deyə bilməsin. Deyəndə necə yoxdur? Sən desən Allahın şəriki onun özü zehnində bir indi zehndə demirlər də. Deyirlər ki, Allahın özü axı sən bu qəziyyəni deməklə bu qəziyyə əgər düzdürsə, deməli bu qəziyyədə mövcud olmalıdır. Düzdür? Qəziyyə mövcudsa, deməli Allahın şəriki oldu deyir ki, zehində mövcuddur. Mən deyirəm Allahın şərhiki yoxdur, yenə həqiqət aləmində yoxdur. Bunu ə, bəzi, bax bu dediyimiz bəsfara, bəzi qərb alimləri Allahın varlığının yoxluğu dəlillərində belə dəlillər gətiriblər. Bax bu cür dəlillər. Onu həqiqətə söz oyunu deyirlər. Ancaq söz oyunu deyirsən, arxasında elə böyük filosoflar durub ki, onların adını eşitsə deyirsən ki, belə bir alim bu cür şeyi gətirib. Bunlar həqiqətən söz oyunudur. Sadəcə o söz oyununun bir dəlillə sən başa salırsan. Desəsən söz oyunudur, necə söz oyunudur? İnsan fitrətən bu iki qəziyəni də təsdiqləyir. Yəni ona bir fəlsəfəçi ancaq həqiqətən də söz oyunudur. Yəni elə ona söz oyunu da desəm bir e, sadə bir zamanda siz bu söz oyunudur. Sadə o bir elmi bir izah deyəndə biraz özünü filosof sayırlar onlara Yəni bir fəlsəfi bir izah eləsən. Amma həqiqətə bundan sonra görsən söz oyunudur. Biri başqa cəhətdə, bir başqa cəhətdə. Amma bunu həqiqətən gətiriblər. Qonusa Allah Taala şəriki yoxdur. Yəni vücud aləmində mövcudiyyət nöqteyi-nəzərdən bu Bezaq dedi mütləq vücudun xüsusiyyətlərindən biri odur ki, onunsa ikinci yoxdur. Deyir necəyini ikinci yoxdur axı? Sən deyəndə ki, Allahın şəriki onun özü mövzu olaraq mövcud olmur. Deyirsən ki, o zəhində olan məfhumdur. Sonra deyirlər ki, bu bəhsə gətirirlər. Vücudlar bölünür 2 hissəyə. Zehində sabit mövcud olan, zehində mövcud olmayan. Deyirsən, hə. Deyir ki, bax bu zehində mövcud olmayan var ha. Bunun özü axı zehində mövcuddur. Diqqət elədiyiz. Deyir ki, bax vücud bölünür 2 hissəyə. Bir zehində mövcud olan, o şeylər ki, zehində təsəvvür edirəm, zehində var. Və o şey ki, zehnimdə mövcud dey yoxdur. Düzdür? Deyir ki, bu ikinci hissə var ha. Bir şeyin bölgü düz olması üçün onun iki tərəfi də zehində mövcud olmalıdır. Deyirəm ki, mövcud 2C-yə bölünür. Zehində olan, zehində olmayan. Deyir bax bu bölgünün düzgün olması üçün bu zehində olmayanın özü də zehində olmalıdır. Aydındır dəllə bu ziddiyyətdir. Deyir ki, bunlar o nisbətlər cəhətindəndir. Yəni bir şey mənim zehnimdə var və elə şeylər var ki, mənim zehində yoxdur. Yəni bəzi informasiya məlumatlar var ki, mənim zehnimdə sabit və zehnimdə mövcud deyil. O hansı cəhətdəndir? Şahi e, sənayə nöqteyi-nəzərdən deyirəm zehnimdə mövcuddur. Ancaq hansı nöqteyi-nəzərdən? Əvvəllər zati həmli nöqteyi-nəzərdən bu məfhum ki, mən anlıyıram, o zehnimdə mövcuddur. Düzdür? Sözsüz onlar nisbətləri burada eyniləşdirib elə bilirlər tənaquz yaranır. Bu bəslər dediyimiz kimi, zəhr və ərazin eyniliyi və həm də 2 dənə ərazin eyniliyi iradələri var, onlara cavab gətirilir. Bəzi vacib bir vücudun mövcudiyyətini sübut etmək üçün gətirilən iradə dəlillər var ki, o yoxdur. Dəlil gətiriləcək o yoxdur və orada istifadə olunur. Bəzi ruhanlar var ki, vacib bir vücudun mövcudiyyətini isbat üçün gətirirlər. O isbatı üçün gətirilən dəlillərə bir irad gətirirlər. O iradələrin izahında bunlar gəlir. Bəzi yerlərdə insan fikirləşir, söz oyunudur deyib üstündən keçib rahat anlamaq olur, ancaq bəzi yerlərdə bu həqiqətən tənaquz, ciddi bir tənaquz şəklini alır. Necə ki, o bəstələrdə ki, bir şey həm zəvhərdir, həm keyfi nəfsanidir. Bu bəstələrdə bu iradələr əsaslı iraddır və ona görə bəzi mütəfəkkirlər olub ki, öz fəlsəfəsində yollarını dəyişmişlər bu iradəyə görə. Məsələn, həll eləyə bilmədiklərinə görə. O nöqtəyə nəzərdən, yəni deyirəm bəzi Bunlar sadə misallarla deyib izah edir, ancaq bir çox yerlərdə məsələ daha da qəlizləşir. Bunu dəqiqliklə həzm olunsa orada istifadə olunur. Bəzi ümmetdə mütəfəkkirlər deyir ki, bəzi filosoflar deyir ki, bu bəsillərəm çox danışılmalıdır. Yəni bir çox qəziyyələr var ki, orada məsələlər hələ yəni bu mövzular baxmayaraq ki, İslam filosofları bunun üzərində çox işlənilməlidir. Çoxlu məqalələr yazılıb, bəzi bir çox kitablarda bunlar üzərində durublar. İndi bizlər də müəyyən qədər məsələni izah elədik. Bəhsin zağ üçün. Aydındır dostlar? Belə. Bugünkü bəssimizdə bu qədər.